Salam kanal izləyiciləri, bu gün sizi Xırdalanda, mərkəzdə, 5 nömrəli məktəbin düz yanında belə bir üç otaqlı mənzilimiz çıxıb, tamamlama işləri gedir. Geniş mətbəxi var, gördüyünüz istipoldur. Kafel mətbəxi vurulur. Sanitar qovşağıdır. Girən kimi zalıdır. Gördüyünüz zalın bu yataq otağının biridir. Göstərir yataq otağında. Bu da ikinci yataq otağıdır. Evimiz tam təmirli olub, tam təmirli təhvil verəcək. Kupçası da var. Buradan girişdən qonaq otağından çıxışı var. Belə bir həyəti var. Oturub durmağa, bax belə həyəti var. Həyətini də göstərir. Paket kupçadır. Gördüyünüz kimi kombi sistemi çəkilib, istipol. Hər bir şəraiti var. Su, qaz, işıq daimi. Yerləşdiyi yer Xırdalan mərkəzdə 5 nömrəli məktəbin düz yanında. Belə bir 3 otaqlı həyət evimiz çıxıb satışa. Tamamlama işləri gedir. 3-4 günə təhvil veriləcək. Kupçalı dediyimiz kimi tam təmirli vəziyyətdə də veriləcək. Sizin əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.